Fosfor bombası nədir və hansı məqsədlərlə istifadə edilir? Rəsmi Bakı Ermənistan Silahlı Qüvvələrini Qarabağ müharibəsində fosforlu bombadan istifadə edə ittiham edir. Azərbaycan Müdafiə Nazirliyi iddia edir ki, qarşı tərəf işğal altında olan Xocavənd istiqamətindəki bölmələrinə xeyli sayda fosfor tərkibli döyüş sursatları gətirib. Bu cür iddiaları rədd edən rəsmi Yerevan isə əksinə, Azərbaycanı tərkibində ağ fosfor olan sursatlardan istifadə edə suçluyur. Azərbaycan Müdafiə Nazirliyi də ordusunun silahlanmasında qadağan olunmuş heç bir döyüş sursatının olmadığını deyir. Ağ fosfor tərkibli hərbi sursatlar müharibə zamanı tüstü yaratmaq, hədəfləri işarələmək, bunker və ya hərbi təyinatlı binaları yandırmaq üçün istifadə edilir. Ağ fosfor atmosferlə təmasa keçdikdə yanğın əmələ gəlir və bu zaman istilik 1000 dərəcəni keçir. Oksigenlə birləşən an tez bir zamanda alovlanması ilə yanaşı, su ilə təmasda da zəifləmək əvəzinə daha da alovlanır. Yandığında yüksək tüstü buraxan, rəngsiz və ya sarımtıl rəngli şəffaf muma bənzər maddədir. Bundan başqa havada tüstü dumanı yaratdığında hava hücumunu mümkünsüz edir. Ağ fosfor tərkibli sursatlar insan orqanizmi üçün çox təhlükəlidir. Fosfor dumanı tənəfis yolu ilə ciyərlərinə dolan adamda təngi nəfəslik və hava çatışmazlığından boğulma yaradır. Bundan başqa, orqanizmə daxil olduqda ürək, böyrək, qara ciyərin zədələnməsi, hətta ölümlə nəticələnə bilir. Beynəlxalq konvensiyalar fosfor bombalarından tüstü dumanı yaratmaq üçün istifadəni yasaqlamır. Düşmənin canlı qüvvəsinə qarşı istifadəsi də qadağan deyil. Amma fosfor bombalarından dinc əhaliyə qarşı yaxud dinc əhali yaşayan məntəqələrdə mənzillənən hərbiçilərə qarşı istifadə etmək olmaz. Bu bombalarla mülki obyektləri, əkin sahələrini, meşələri qəsdən yandırmaq da qadağandır. Gürcüstan ordusunun ehtiyatda olan generalı Amiran Salukvadze fosforlu bombaların bir də psixoloji təsirindən danışır. Bu hərbi sursatın kütləvi zərər vuran növünə aiddir. Yanığın törətdiyi an böyük bir əraziyə təsir eləyir. Əgər bir güllə konkret bir adam öldürürsə, bu cür silah tətbiq olunduğu yerdə hər şeyi yandırır. Kasetli bombalar kimi fosforlu sursatlar da qeyri-humani sayılır. Fosforlu bombalar psixoloji olaraq digərləri ilə müqayisədə daha dərin iz qoyur. Çünki geniş bir ərazinin yanması və onun üzərinə alan ağ fosforun yaratdığı dumanın görüntüsü daha qorxulu təsir bağışlayır. O ki, qaldı bu sursatların dinc əhaliyə qarşı istifadəsinə fərqi yoxdur. Fosforlu bomba olsun, ya da ki, artilleriya və ya digər növ. İstənilən halda bu müharibə qanunlarının pozulmasıdır. Hərbi münaqişəni döyüş meydanında həll etmək lazımdır. Виды вооружения не применялись вообще. Задачи надо решать на поле боя. Fosfor bombalarından Suriyada yaraqlıların Rusiya aviasiyasından qorunmaq üçün istifadə etməsinə dair məlumatlar var. Son 10 illiklərdə bu sursatdan ABŞ-ın İraq və Əfqanistanda terrorçulara qarşı istifadə etməsi haqqında məlumatlar yayılıb. Ermənistanın isə Azərbaycana qarşı bu hərbi sursatdan istifadə etməsi iddiaları hələ 2016-cı ildə gündəmə gəlib. Rəsmi Bakı 2016-cı il aprel döyüşlərindən sonra Ermənistanın Tərtərin Əskipara kəndində fosforlu bomba atmasına dair foto, video faktlar yayıb. Ermənistan tərəfi bu iddiaları rədd edib.